xoş gördük hər birinizi. Mən Gülşən sizi Mehr ayının 30-una olan Güney və Quzey Azərbaycan ərazisinin hava məlumatı ilə tanış edəcəm. Mehrin 30-unda əsasən buludlu hava şəraitinin hökm sürəcəyi gözlənilir. Cənub küləyi əsəcək. İndi isə ayrı-ayrı bölgələrimizin hərarət dərəcələri ilə tanış olaq. İlk olaraq başlayaq Zəngən və Həmədan bölgəsindən. Burada havanın hərarəti bir qədər yüksələcək. Temperatur müsbət 18-8 dərəcə arasında dəyişəcək. Urmu bölgəsinə baxaq. Bu ərazidə temperatur gün ərzində müsbət 19-5 dərəcə olacaq. Təbriz bölgəsi. Tarixi paytaxtımızda havanın hərarəti müsbət 20-10 dərəcə olacaq. Ərdəbil ərazisi. Burada temperatur yüksələcək, müsbət 13-7 dərəcə. Quzey Azərbaycan bölgələrinə nəzər yetirək. Naxçıvan ərazisi bu bölgədə müsbət 21-10 dərəcə hərarət olacağı gözlənilir. Dağlıq Qarabağ ərazisində hərarət müsbət 8-6 dərəcə olacaq. Mərkəzi rayonlarda müsbət 19-14, güney ərazisində müsbət 18-15, quzey ərazisində isə müsbət 18-7 dərəcə istilik gözlənilir. Paytaxt Bakı və Abşeron yarımadasında əsasən günəşli, buludlu hava şəraiti müşahidə olunacaq. Quzey küləyi əsəcək. Atmosfer təzyiqi 760 mm civə sütunu təşkil edəcək. Rütubətlilik 68% olacaq. Havanın hərarəti isə müsbət 21-13 dərəcə arasında dəyişəcək. Bizi izləməyə davam edin. Sabaha qədər.